Höfsan Olimpiya Kompleksinde genç boksçular arasında geçirilen Respublika Çempiyonatında Astaranı 4 idmançı təmsil edib. Yarışa qədər boksçular baş məşqçi Tofiq Salmanovun rəhbərliyi ilə fiziki, döyüş, eyni zamanda psixoloji hazırlıq keçib. Əsasən təcrübəli idmançılardan təşkil olunan komanda Respublika əhəmiyyətli turnirin yekununda bir bürünc medal əldə edib. 60 kilogramda çıxış edən Ağasif Eyniyev öz çəkisində fəxri kürsünün 3-cü pilləsində qərarlaşıb. Yarış gərgin keçdi, inanmıyorum, mübarizə apardım. Burnumdan zədə aldığıma görə 3-cü rəqimə ucuzdum, 3-cü yerə kifayətləndim. İnşallah gələn yarışlarda çempion olmağa çalışacağım. Astaralı boksçulara rəhbərliyə edən Tofiq Salmanov yetirməsinin bu uğurunu yüksək qiymətləndirir. Çox güclü yarış keçdi. Həmin yarışa 4 idmançı ilə qatılmışdıq. Gərgin döyüşlər nəticəsində 60 kilogramda bizim idmançımız Eyni və Asif Vaqifoğlu 5 rəqib üzərində 3-ünə qalib gələrək güclü zədə aldığına görə 3-cü yerdə qərarlaşmalı oldu. Bu da biz üçün qanaətbəxş bir uğurdur. Ölkə çempionatının təşkilində əsas məqsəd gənclərdən ibarət yığma komandanın tərkibini müəyyən etmək olub. Respublika birinciliyində idmançılar 15 çəki dərəcəsi üzrə çıxış ediblər. Yarışda ölkənin müxtəlif şəhər və rayonlarını təmsil edən 200-ə qədər idmançı qələbə uğrunda mübarizə aparıb. Turnirdə ilk 3 yeri tutmuş boksçular isə milli komandanın tərkibinə dəvət alıblar. Məhəmməd Rzayev, Elnur Ələkbərov, Elşən Əhmədov, Astara.